Milli komanda Avropa çempionatının final mərhələsi üçün Almaniyaya yollanıb. Təbii ki, söhbət Azərbaycan millisindən getmir. Hərçənd futbol üzrə yığma komandamıza təyin olunan Portuqaliyalı baş məşqçi Fernando Santos verdiyi vədlərlə Avro 2028-in final mərhələsinə vəsiqə qazanmağı xəyal qurmağımıza imkan verir. Hələlik isə reallığa geri dönək. Bura Almaniyadır və biz burada getmirik. Bu kadrlar isə Şotlandiya milli komandasının çempionatı ev sahibliyi edən Almaniyaya yola düşdüyünü əks etdirir. İştirak hüququ qazanan bütün komandalar demək olar ki, bu yüksək əhval-ruhiyyə ilə üst tutublar Almaniyaya. Sayca 17-ci keçiriləcək Avropa çempionatına isə saat 23-də elə Almaniya və Şotlandiya oyunu ilə start veriləcək. Ev sahiblərinin baş məşqçisi Julian Nagelsmann və həmkarı Steve Clark da media önündə oyuna hazırlıqla bağlı fikirlərini açıqlayıblar. Şotlandiya millisində dünya ulduzları çoxdur. Əslində bu, onları daha çox təhlükəlidir. Çünki hər biri özünü ən yaxşı tərəfdən göstərməyə çalışacaq. Futbolçular üzərindən düşən vəzifənin fərqindədirlər. İlk oyunda qalib gəlib, turnirə inamla başlamaq istəyirik. Steve Clarkın isə Nagelsmann-a cavabı çox gecikməyib. Meydanda ən yaxşı Almaniya millisini görəcəyik, buna əminəm. Onlar hər zaman və bütün komandalara qarşı təhlükəli rəqiblər. Bununla belə biz əsl gücümüzü göstərmək üçün buradayıq. Hazırlıq prosesinin bizim üçün ideal keçdiyini deyə bilərəm. Heyətimizdə yüksək səviyyəli liqalarda çıxış edən futbolçularımız var. Bu, onların böyük oyunlara daha asan uyğunlaşmasına şərait yaradacaq. Uzun illərdən sonra yenə belə vacib turnirə gəldiyimiz üçün xoşbəxtiyik və özümüzlə fəxr edirik. Layiqli müqavimət göstərməyə çalışacağıq. Every minute, every game, that's really important for us. Bu açıqlamalar açılış oyununda bizi maraqlı qarşılaşmanın gözləyəcəyini deməyə əsas verir. Amma turnirin əsas favoriti Fransa və İngiltərə millilləri hesab olunur. Təbii ki, son 20 ildə dünya futbolunda hegemonluq edən İspaniya, hazır ki, Avropa çempionu İtaliya, böyük turnirlərin bəzəyi olan Portuqaliya seçmələri güclü rəqiblərdir. Xorvatiya, Niderland və Belçika yığmaları da Almaniyaya ideal gəliblər. Və təbii ki, azərbaycanlı azarkeşlərin sevimlisi Türkiyə yığması da Avro 2024-də tarix yazmaq niyyətindədir. Qeyd edək ki, bu çempionatın Almaniyaya 1 milyard avro qazandıracağı proqnozlaşdırılır. Vüsal Qaraca, ASTV Xəbər.